İlk növbədə mənim yoldaşım Qarabağ əhalidir. 3 il Qarabağda döyüşüb və bu müharibədə yaşanan dəhşətləri, 3 ildə yaşadığı dəhşətləri danışanda insan dəhşətə gəlir. Yəni bu boyda əzabı, bu boyda əziyyəti yaşayasan, bu qədər döyüşəsən, bu qədər qan tökəsən və nəticədə nəinki Qarabağ əldən getdi, hətta Qarabağı bizim əlimizdən alan illərlə, əsrlərlə, qərinələrlə bizimlə düşmənçilik eləyən bir millətin nümayəndəsi gəlib bu gün bizə acıq verilmiş kimi konsert verəcək. Bu bir. İkincisi, mənim bir qardaşım, iki əmim oğlu şəhid olub. Qardaşım şəhid olanda 17 yaş tamam olmamışdı. O, könüllü olaraq gedib döyüşçü dəstələrinə qoşulub döyüşmüşdü və onun göstərdiyi igidliyi hər bir kəs, onu tanıyanlar, o döyüşü bilənlər, hər kəs bilir. Və yaralı vəziyyətdə ermənilərə əsir düşmüşdü. Mənim qardaşımın başını kəsmişdilər. Onu elə günə qoymuşdular ki, ermənilər izah eləmək mümkün deyil. Yəni, onu nə yumadılar, nə ağa bükmədilər, nə cür bastırdılar. Yəni, bir insanı elə bir günə qoymuşdular ki, hətta yaralı insanı. Mənim qardaşımın başı kəsilib. Öz kəsilib, ermənilər tərəfindən kəsilib, vəhşicəsinə. Mənim qardaşım deyəndə orada döyüşən, Qarabağda döyüşən, hər bir igid, şəhid olan hər bir igid mənim qardaşım sayılır. Ondan da dəhşətli işgəncələr verilən oğlanlar var Qarabağda döyüşlərdə. Onları əsir götürüb nə vəziyyətlərə salınan. Məsələn, mənim yoldaşım döyüşəndə bunlara o acıq vermək üçün, yəni bunlara gözdağı vermək üçün bir Azərbaycan əsgərinin primusundan diri-diri yandırıldığın, necə onun əzabla, necə qışqırıqları hələ də yoldaşım danışanda deyir ki, qulaqlarımdan getməyib. Yəni, belə bir millətin, belə bir düşmənimizin nümayəndəsinin sabah gəlib bizim ölkəmizin paytaxtında konsert verməyi nə qədər düzdür, nə dərəcədə düzdür, bunu bilmirəm. Sadəcə bir şey demək istəyirəm. Çox dəhşətə gəlirəm ki, biz nə zaman millət olaraq bu halə gəldik? Nə zaman millət olaraq bizim qeyrət damarımız mı bu qədər boşaldı? Bizim ar damarımız mı bu qədər çartladı? Bizə nə oldu? Bəs danışanda deyirik ki, biz Babəkin, Şah İsmailın, Koroğlunun, nə bilim, Cavad xanın nəvəsiyik. Budurmu bizdə olan qeyrət? Bəs danışanda deyirik ki, bizim keçmişimiz Cavad xan, Şah İsmail, bugünkü günümüz Mübariz İbrahimov, Ramil Səfərov, Çingiz Mustafayev, bunlarla fəxr eləyirik. Bəs biz indi nə ilə fəxr eləyəcəyik? Bəs biz onların ruhu qarşısında necə rahat gəzəcəyik? Öz vicdanımız qarşısında necə rahat gəzəcəyik? Dəhşətlə bərabər gülməli bir vəziyyətdir. Mədəniyyət nazirinizə sual verirlər ki, siz bu işə necə münasibət bildirirsiniz, necə razılaşırsınız? Deyir ki, bu təşkilatçıların işi bizim işimiz deyil. Adamda gülüş doğurur, amma çox iyrənc bir gülüş doğurur. Çünki təşkilatçı da sənin nümayəndədir, sənin işçindir. Onda təşkilatçı sabah istəsə hər hansı bir erməni müğənnisin, həm də bizim mahlarımızı oğurlayan, bizim musiqilərimizi, bizim mədəniyyə irsimizi, mədəniyyətimizi oğurlayan millətin musiqicisini gətirib paytaxtda konsert verəcək. Siz də deyəcəksiniz ki, bu təşkilatçıların işidir. Həm də hər konsert verən, konserti təşkil eləyən, konserti təqdim eləyən hər şey bir yana qalsın. Nə üzvən o konsertə gedəcəksiniz? Özünüzə nə deyib o konsertə gedəcəksiniz? Sadəcə bunun bir adı var. Əgər o konsertə, mən burdan çox açıq və net şəkildə bildirirəm, o konsertə təşkil eləyənləri bir qırağa qoyuram, o konsertə bilet alan kəslər sadəcə erməni ola bilər. Qanında erməni qanından qarışıq ola bilər. Normal insan o konsertə getməz. Neyinə ki, bu konserti təşkil eləmişdilər. Heç olmasa bu bileti almaq əvəzinə biz o konserti boykot eləməliydik. Heç bir bilet alınmamalıydı ki, onlar görsünlər ki, bizim də bir qeyrətimiz var. Amma əgər o erməni qızı gəlib Bakıda oxuyacaqsa, biz bununla Qarabağ əldən getdi sənədinin peçatını vuracaq. Biz bununla bizim qeyrət damarımız bu qədər boşdur deyib oturacaq yerimizdə. Yəni, bizdən daha heç nə gözləməyin. Sabah gəlib Azərbaycanda bura Ermənistanlı desələr bilə reaksiya verməyinə dəyməz. Dəyməz. Çünki bugün bizim Ermənistanda kifayət qədər qız gəlinlərimiz var. Mən o mədəniyyət nazirimizə üzümü tuturam.
Bir dəfə erməni əsirliyində olan bir qızı, bir qadını danışdırdınızmı? Bir dəfə onun yaşadıqlarını şahid oldunuzmu? Heç olmasa dinləyərək. Bir dəfə olsun erməni əsirliyində olan Qarabağda igidlik göstərmiş, qəhrəmanlıq göstərmiş oğlanlarımızın nə yaşadığını dinlədinizmi? Yox, dinləsəydiniz bu gün bunlar baş verməzdi. Bir erməni qızının ayaqqabısını yalatdıracaq qədər alçaldılan oğlanlarımız var. Bu dəqiqə Ermənistanda, əsirlikdə. Hər gün təhqir olunan, hər gün təhqirlərə məruz qalan, başqa cür ifadə eləməyə dilim gəlmir. Yəni, onu izahım belə verə bilmirəm. Qızlarımız var, qadınlarımız var erməni əsirliyində. Heç bir dəfə bunları göz önünə aldınız mı? Yox, almadınız. Çünki alsaydınız, bu gün bunlar baş verməzdi. Və üçüncüsü, ona görə bu videonu sizinlə paylaşmaq qərarına gəldim ki, mən müəlliməyəm, mən Azərbaycan ziyalısıyam. Mən uşaqlara dərs deyəndə, şagirdlərimə dərs deyəndə qəhrəmanlıqdan danışıram. Mən şagirdlərimi yığıb ekskursiyaya Mübariz İbrahimovun ev muzeyinə aparmışam ki, bizim belə bir qəhrəmanımız var. Baxın, canlı şahidi olun ki, bir var eşidək ki, 1941-ci ildə belə bir qəhrəmanımız olub, bir də var canlı görək ki, hal-hazırda yaşadığımız bu dövrdə bizim belə bir qəhrəmanımız var. Qəhrəmanlarımız var, daha doğrusu Ramil Səfərov kimi qəhrəmanlarımız var. Çingiz Mustafayev kimi qəhrəmanlarımız olub. Mən onların qəhrəmanlıq yolu keçdikləri yolun demək olar ki, canlı şahidiyəm. 92-93-cü illərin canlı şahidiyəm. O dövrdə insanların nələr yaşadığını, kəndlərdə hər gün bu evə şəhid gəldiyinin canlı şahidi olmuşam. Mən şagirdlərimin gözünə necə baxacağam? Nə deyəcəm onların suallarına? Nə deyəcəm? Deyəcəm ki, barışın bizim bu qeyrətsizliyimizlə. Deyəcək çox söz var, amma çox təəssüf ki, hamısını deyə bilmirəm. Sadəcə bununla heç olmasa vicdanımı rahatlatmaq istəyirəm. Sadəcə bununla heç kim unutmasın ki, bu gün haqq hesab günü var. O haqq hesab günündə heç olmasa o şəhidlərimizin bizə sual verəcəklər. Biz qanımızı tökdük, canımızdan keçdik. Siz neynədiniz? Heç olmasa həmin gün deyəcək bir cüzi də olsa bir sözüm olsun ki, mən də bunu etdim. Başqa heç nə əlimdən gəlmir. Çünki çox çarəsizəm. Əlimdən gəlsə çox şey eləyərəm. Əslində mən dövlətimizdən də çox şey gözləyirdim. Niyə bunlara göz yumdular? Axı göz yumması bir şeylər deyil bunlar. Heç olmasa bunu paylaşmaqla, bu sözlərimi deməklə, yəni demək istədiyim sözlərin hesab eləyin ki, 25%-ni dedim. Çünki bəzi sözləri deməyə efir mədəniyyəti icazə vermir. Bəzi sözləri deməyə dilim varmır. Amma çox təəssüf eləyirəm. Çox təəssüf eləyirəm ki, biz bu qədər cılızlaşdıq, millət olaraq bu qədər cılızlaşdıq. Daha heç nə haqqında danışmağa dəyməz, heç nə ilə öyünməyə dəyməz. Amma şəxsən mən bugün bir müəllimə olaraq Azərbaycanlı olduğumdan utanc duyuram. Bax, bu qızın Azərbaycanda oxuduğuna görə, bu erməni, üzr istəyirəm, ziblinin Azərbaycanda gəlib konsert verdiyinə görə və mən çarəsizcəsinə bunu kənardan seyr elədiyimə görə utanc duyuram. Azərbaycanlı olduğumdan utanc duyuram. Mən heç bir millətin qarşısında fəxrindən demərəm ki, mən Azərbaycanlıyam. Nəyimlə fəxr eləyəcəm?